Fabinho, oğlum, Lili böyük qadındır. Amma ən pisi də odur ki, çox tərsdir. O əzab çəkəcək. Rafael arvadbazdır. Sən atalığından qorxursan, amma burada təhlükəsizlikdəsən. Eliza'nın hekayəmiz bitdi. Bu müsabiqə nədir? Eliza'nı da unut. Səni görmək istəyirəm. Doğrudan? Yaxşı etiraf edirəm. Onun haqqında istədiyimdən çox düşünürəm. Bənzərsiz gözəl 17 dekabr saat 18-də Dalğada. Sən doğrudan Rafaelə görüşürsən.